Vətən müharibəsi qəhrəmanı Nizami Mövlanov böyük zəfərlə başa çatan döyüşlərdən sonra doğulduğu Quba rayonuna gəldi. Qəhrəman döyüşçü rayon sakinləri tərəfindən böyük coşku ilə qarşılandı. Nizami Mövlanov bizimle söhbətinde 44 gün ərzində düşməni əzən ordumuzun döyüş əzmindən söz açdı. Onun sözlərinə görə yüksək döyüş ruhu ilə irəliləyən Azərbaycan əskərinin tək bir məqsədi vardı. Vətən torpaqlarını düşməndən azad etmək. Bizim şəxsi heyətin, əskərlərimizin ruh yüksəkliyi, igidliyi, mərdliyi və sarsılmaz idilər, qorxmurdular, çəkinmirdilər, düşmənə daim üzərinə qələbə çalırdılar. Elə bir vaxt olmadı ki, biz geri çəkilik. Ancaq düşməni qovmaqla, yəni mövqeyindən çıxardıb məhv eləməklə irəlilədik. Ali Başkomandan tərəfindən hərbiçilərə və müharibə iştirakçılarına göstərilən qayğıdan da danışan vətən müharibəsi qəhrəmanı bugün hər bir döyüşçünün dövlətin qayğısını hiss etdiyini söylədi. Rəhbərliyimiz tərəfindən hər bir kəs qiymətləndirildi. Kim hansı sücaəti göstərib, həmin sücaətlərə görə də hər bir kəs təltif olunub. Bizim əsas borcumuz o idi ki, torpağı azad eləyik. O mükafatlandırma, təltiflər olmasa da olar. Hərbiçilərimizi qarşılayan sakinlər də Müzəffər Ali Başkomandan və rəşadətli ordumuzun əzmi sayəsində əldə edilən böyük zəfərin qüruru ilə yaşadıqlarını vurğulayır. Bugün çox sevindici haldır ki, qalib ordunun, müzəffər ordunun vətən müharibəsi qəhrəmanının qarşılayır, Qubada qarşılama mərasimi keçirilir. 44 günlük vətən müharibəsi haqqında nə demək olar? Şübhəsiz ki, yəni bu 44 gün ərzində ordu xalq birliyi, yəni düşmən üzərində qələbənin simvolu oldu. Yəni bu heç ordu xalq birliyinin heç cürə danmaq olmaz. Və çox sevindirici haldır ki, xalqımızda, gənclərdə bu vətənpərvər ruh davam edir. Qarşılanma mərasimindən sonra polkovnik Nizami Mövlanov və rayon sakinləri Şəhidlər Xiyabanını ziyarət etdi. Qeyd edək ki, Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsində xüsusi xidmətlərinə görə Prezident İlham Əliyevin 9 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Nizami Mövlanova Vətən Müharibəsi Qəhrəmanı adı verilib.